Müğənni Mərdan Kazımov ASTV-də yayımlanan Yeni il buraxılışında xalq artistləri Gülyaz və Gülyanaq Məmmədovaların çıxışı zamanı Cavanlığın mahnısının aranjmanından ondan icazə alınmadan istifadə edildiyini açıqlayıb. Baku Postas xəbər verir ki, ifaçı bu barədə sosial media hesabında paylaşım edib. İcazəsiz bizim aranjmanımızdan istifadə edirsiniz. Canınız sağ olsun. Heç olmasa mənim səsimi silərdiniz. Biz qrupla bu mahnının aranjmanını üçün çox əziyyət çəkmişik. Bütün alətlər canlı ifa olunub. İcazə almaq bu qədər çətindir. Halbuki biz bu mahnıları oxuyanda bəstəkarlarından əgər vəfat ediblərsə, onların varislərindən icazə alırıq. ASTV, siz ümumiyyətlə niyə nəzarət etmirsiniz? Deyə o bildirib. Mərdan xalq artistlərinin aranjmandan istifadə edərkən ondan icazə almadıqlarını vurğulayıb. Bu mahnılar bizim şəxsi materialımız deyil. Ona görə də heç kimə deyə bilmərik ki, oxumayın. Amma bizim aranjmanımızdan istifadə olunursa, danışmağa haqqımız var. İcazəsiz istifadə olunursa, bu birbaşa hörmətsizlikdir. Biz icazələr alır, müqavilələr bağlayırıq. İndiyə qədər problem yaşamamışıq, icazə verirlər. Bu yaxınlarda məclisə getmişdik. Kimsə çıxıb Qaytar eşqimi mahnısının aranjmanı ilə səhnədə oxudu. Bu musiqiçi əxlaqına nə qədər yaraşan hərəkətdir. Xalq artistlərimiz icazəsiz oxuyur. Canlıları sağ olsun. Deyəcək sözüm yoxdur. İcazə alanlar da olur, amma icazəsiz oxuyanlara haqqımı halal etmirəm. Qeyd edək ki, Mərdan xalq artisti Mələkxanım Əyyubovanın bloger qızı Nəzrin Nəcəfova ilə ailəlidir.